Salam aleyküm. Bugün mən Laçının Finge kəndinə baxmaq istəyirəm. Səmimi bir istək var idi. Finge kəndini göstərdim. Haradasa bir saat axtarıram. Axtarışa verdim, gəlmədi. Sonra axtardım, tapdım. İndi yazmışam Finge, görək gələcəkmi? Yenə gəlmədi. Gedək Finge kəndinə. Finge kəndi Şuşa, Xocalı, bir də Laçın bölgəsinin birləşəcəyi yerdə yerləşir. Dağlıq ərazidir. Çox da yüksəkdə yerləşir. Biz Aran əhalisi üçün bu yerlərdə necə yaşamağı təsəvvürümüzə gətirmirik. Ancaq bu dağlarda yaşayış var imiş. Laçın cəmiyyəti bu yerlərdə yaşayırmış. 2010-cu ilin şəklidir bu. Burada bir yaşayış da var. 2010-cu ilin 9-cu ayını çapıdır bu şəkil. Burada qar görünür. 2014-cü ilin yanvar ayı. Bu yaşayış məntəqəsinin hündür yüksəkliyi okyan səviyyəsindən 1760 metrdir. 1760 metrdə Laçının Finge kəndi yerləşir. Və bu yeri görmək istəyən hələ də o kəndi sevən insan var. Hələ də ürəyi orayla döyünən insan var. Həqiqətən seviləsi möcüzə bir yer. Təklənmiş xalqımızın əlindən alınmış bir gözəl cənnət. Demək olarmış ki, hər kəsə yuxarıdan baxırlarmış bu kəndin əhalisi. Buradan açılan mənzərələr, sənət vurğun demişkən, ceyrən qaça, cüyürmələr. İnşallah Laçın zəhməti o qədər varlansın ki, hər birisi bir vertolyot olsun, şəxsi vertolyotumla geçsinlər, yay, yaz aylarını burada keçirsinlər. Buxara dağları. Xırmanlar kəndi, 2009-cu ilin şəkili. Xırmanlar kəndinin görünüşü. Nə möhtəşəm bir yerdə ev yaşayır. Yoxdur. 2019-cu ildə Meşəliyə dönübdür kənd. Xırmanlar kəndi tək bir dənə ev qalıb görüntüdə. Ancaq bunu mən çəkim. 2009-cu ildə baxın, hələ evlər görünürmüş. Və bu da nə yatağıdırsa? Yataqdır mı? Yoxsa Antinyadı mı, hərbi sahədə mi? Dağın yüksəkliyi 2115 metrdir. Xırmanlar kəndinin yüksəkliyi 1622 metr. Sağ olun. Sağlıqla qalın.